Salam, əziz Hüseyin TV izləyiciləri. İstəyirəm təcili bir məlumatı sizin diqqətinizə çatdırırım. Hal-hazırda Ukraynada Maqsud Mahmudovu Interpol saxlayıb. Budur, Maqsud Mahmudov efirdədir. Bəli, Maqsud bəy, buyurun sözünüzü deyin. Səhər-səhər Interpol'dan gəldilər, spes təyyarə ilə. İndi gəliblər, aforum edirlər. Bu da verişlərim zadım. Azərbaycan aparırlar mənə. Bu əlim, əziz xalqım. Mən sizi inanam, öldürsələr də mən bir də səhv elədim. Bu hakimiyyətə tükürüm. Bu spes təyyarə dalınca göndərimiz qoxdurdu ki, mən olan üçün eşitmən İlham Əliyev. Məni öldürməli olacaqsa. Mən öləcəm, xalqım eşitəcəyim. Mən özümü öldürəcəm, mən sənə zavad olmayacağım İlham Əliyev. Aparırlar Orxan Bey, bu da beşlər. İndi hal-hazırda məndə... İcazı verirlər. Bəli, məndə pis görsənir. Nə sübut qoydular Maqsud Mahmudov? Nə sübut qoydular qarşınıza ki, nəyə görə sizi aparırlar? Ona görə aparırlar ki, hakimiyyətə qarşı danışırlar. Bəs... Bəs siz Elvin İsayevin faktını gətirdiniz mi ortaya ki, Elvin İsayevi də siz aparmışdınız və Elvin İsayevi də həbs elədilər? Onlar sizə nə dedi Interpol? Heç sən demədilər, dedilər ki, bizə bir göstəriş gəlib, sən Azərbaycan təhvil verilməlisin. Yəni, belə məlum olur ki, Əliyevlər artıq sifarişinizi verib və Azərbaycana gedəcəksiniz. Bəli. Aydındır, aydındır bəy. Deməli, İynə vurub çıxarda bilərlər, mən heç də danışanda öyrəm, mən ancaq özümü öldürəcəm, əziz xalqım, mən bir dəfə səhv elədim, dedim İlhamla irəli, xalq sizə qrubu olun. Mən doğrudan da Sadıq Ürəklə keçmişdim, xalqa görə qismət, qismət və salam Orxan. Təşəkkür edirəm, minnətdaram. Allah özü yardımcınız olsun. Biz əlimizdən gələn köməyi deməli eləyəcəyik, göstərəcəyik. İndi hal-hazırda danışacağıq. Qardaşımın nömrəsini yaz sonra 050. Ondan əlaqə sal. Çox deyən. Mənə SMS-lə yazgın, mən hal-hazırda efirdəyəm. Oldu qardaş. Tamam. Sağ ol. Sağ ol. Allah görürsün sizi. Sağ ol. Bəli, İlham Əliyevin 300-ü yenə də açılır. Elvin İsayevi Kiyevdən uğurlayıb Azərbaycana apardın. İlham Əliyev, Mehriban Əliyevanın vasitəsilə Mehriban Əliyeva sifarişçisi idi. Bugünlərdə Maqsud Mahmudovu Interpol vasitəsilə Azərbaycana aparırlar. Şəxsi təyyarə ilə təyyarə də Sokara məxsusdur. Bax, siz busunuz. Koronavirusun cəryan elədiyi bir gündə, xalqın acından büyükləri öldüyü gündə siz insanları oradan uğurlayırsınız, buradan həbs verirsiniz. Maqsud Mahmudovu Ukraynadan gətizdirirsiniz. Və Ukrayna bir daha da sübut elədi ki, Ukrayna həqiqətən də qeyri-demokratik dövlətdir. Ukraynada həqiqətən yaşayan azərbaycanlılar biraz özlərindən ehtiyatlı olsunlar. İlham Əliyev üçün Ukrayna əl çatan ölkədir. Mehriban Əliyev üçün əl çatan ölkədir. İlham Əliyev. Birazdan canlı yayımda peçinə odun qoyacağım, heç darıxma. Hələlik bu qədər. Sağ olun.